Aktrisa Zümrüd Qasımovanın başına iş gəlib. Bugün sənətçinin avtomobilinə hücum olunaraq şüşəsi sındırılıb. Şəxsi qərəzlikdir, böyük daşı yuxarıdan atıblar, belə olub deyə Zümrüd paylaşdığı videoda deyib. Qeyd edək ki, ötən günlərdə sənətçinin rəfiqəsi modelyer Elnarə Bəkirovanın da maşınını vurublar. Gözəl rəqqaslarımız, rəqqasələrimiz var, amma onları həvəsləndirən yoxdur. Yeni mahnılar yoxdur, biznesdən pul qazanıb mahnı yazdırıram. Başqasının biznesi yoxdur ki, mahnı yazdırıb irəli getsin. Karifey sənətkarlarımıza səslənirəm ki, rəqqasələrlə bağlı nəsə etsinlər. Bu aləmdə mən təkəm. Bu sözləri rəqqasə Fatimə Fətəliyeva xəbər ətəv verilişində deyib. O bildirib ki, hazırda rəqs aləmində ondan başqa çalışan yoxdur. Bu aləmdə mən təkəm. Bir dəfə ansambl yaratdım. Dövlət tədbirlərinə efirə çıxartdım. Toylardan pul qazanmaqlarına şərait yaratdım. Amma pandemiyada qrup dağıldı. Bu uşaqları itirdim. Yenə də istəyirəm qrup yaradım. Amma düşünürəm ki, edəcəm nə olacaq? Qızları öyrədirsən, geyim tikdirirsən. Gəlib deyir ki, sevgilim icazə vermir. Bəs tədbir var, Fatimə oynayacaq, sən oynayacaqsan axı.